düğünleri, Azərbaycan Vətən Müharibəsi veteranlar İctimai Birliyi adından bəli Füzuli Zəbuliyev, Fatim Əli Muradın sitəli şirinliyi, Azərbaycan Vətən Müharibəsi İştirakçıları Təşkilatının sədrinin Respublika Sənətinin nümayəndəsi olaraq günləri bu tədbiri təşkil edəmək, keçirtmək baş idarə tərəfindən bizə həval olunur. Və çox sağ olsun dəyərli icra başçımız, hörmətli müstəqim olan bizim fəxri üzvüdür. Yəni onu da o mənada deyərəm ki, artıq biləsiniz ki, məsuliyyətimizi daha da artırasınız ki, birinci bizim fəxri üzvümüz müstəqim mənimizdir. Həm rayon icra hakimiyyətinin başçısı, həm də bizim aksaqlarımız rəhbərimizdir. Biz o insanla neçə illər bir yerdə içini, pandemiyanda bir yerdə yola bildik, 44 günlük müharibəni də, aprel hadisələrində, lokal antiterror əməliyyatında və biz həmişə rayon rəhbərinin həmişə belə deyək, öz böyüyümüz üçün qəbul eləmiş, dəyərli bir insandır həqiqətən. Və demək olar ki, mən deyərdim ki, yeganə icra başçısıdır ki, Respublikada o səmimi, bu həssas təbəqəyə qarşı bu cür səmimi bir insandır, etibarlı bir insandır. Yəni, onların qəbulunda, onları dinləməkdə, onların köməklik göstərməkdə mən hər yerdə həmişə o insanın bir nümunə çəkmişəm ki, Tərtərin belə bir qəhrəman şəhərin belə bir qəhrəman icra başçısı var. Və düğün də eləməz bizə həmişə həmin dəstək olub, onlardan düğün bizimlə icra hakimiyyətinin nümayəndəsi, bizim şöbə müdürümüz, məsələ bizim bu üç ilin müharibə öz yerində döyüş yoldaşları ilə 44 günlük vətən müharibəsində, amma bu üç ili bizlə çin-çinə belə deyək də yaxşı mənada döyüşən bir müəllim övladı olaraq, bir ziyalı övladı olaraq dəyərli bizim ilgi qardaşımızla ulaşdırıcılığını şükürlər olsun, rayonumuzda günü gündən inkişaf edir, Cənab Prezidentimizin rəhbərliyi altında dəyərli icra başçımızın köməkliyi ilə və artıq yeni-yeni məktəblər, dövlət obyektləri tikilir və bu da bizlərin qəlbimizə, sevincimizə şərik olur. Çünki bizim rayonumuz nə qədər inkişaf edəsə, bu qəhrəman şəhər biz bir o qədər də belə deyək, ürəyi açıq, üzü açıq belə bu qəhrəman şəhərdə qonaqlarımızı sevinclə qarşılaya bildik. Bir 20 il qabağa nəzər salsaq, Tərtərə qonaq gələndə hamı çəkinirdik, bəldiyə aparırdıq, qıraq aparırdıq. Amma şükürlər olsun, indi onlara qonaq gələnlər Tərtərə gətir. Hər tərəfinə ilə Tərtərə gətir. Onu da qeyd edim ki, hörmətli Sərxan doktor kimi dəyərli Emin müəllimi də bizim təşkilatın əməkdaşlarının bizi xəyən burada iştirak edir, bizim yaralı döyüşçümüz. Təşəbbüskarla təklif edən Xəyyəm qardaşımız olub və onu da bildirim ki, Xəyyəm həmişə bizim tədbirlərdə yaxından bizə dəstək olub, kömək olub, şəhidlərimizin anı mərasimlərində yaxından iştirak edib və biz də həmişə olduğu kimi hər bir tərtərinin 34 günlük müharibədə də biz tez-tez rastlaşırdıq, bələdiyyatda görüşürdük, sən də öz xidmətini, əziyyətini əsirgəmirdin və bizim təşkilatında bir növ məqsəd və prinsip oldu ki, bu dövlət üçün, millət üçün əziyyət olan insanları mənəvi də olsa ruhlandırmaq. Bugün sizə telefonlayacaq, nidal, vəsiqə, bu bizim sizə verdiyimiz mənəvi, ruh mənəvi təskinlikdir ki, sizi heç də bizlər unutmamışıq. Həmişə bizlərimizin xatirəsindəsiz. Ona görə də sizə çox minnətdarıq. Biz əzə bilsəyiz, ürünlərin dəyərli qardaşımızla ilkəmlə. Siz şəhid doğmalarımız, əziz qazilərimiz, bir daha xoş gördük əlbinizi. Bizim bildiyiniz kimi ölkə rəhbərimizin Azərbaycan xalqına, Azərbaycan dövlətinə, millətimizə diqqəti, qayğısı çox böyükdür və həmçinin də qəhrəman tərtərimizə diqqəti, qayğısı böyükdür və onun bugün təcəssümüdür ki, biz bizlər üzərinə düşən vəzifələri biz layiqincə dən də deyərdim üstün yerinə yetirməyə çalışırıq və eyni zamanda biz dövlət təşkilatlarına dəstək olan qeyri-hökumət təşkilatları bizlərə yaxından köməklik göstərən və ələ xüsusda Vətən Müharibəsi Veteranları İctimai Birliyidir ki,
rayonumuzda başta idari məlum olmaqla onun heyəti bütün nə qədər ki işlərimiz var, bizlərə yaxından dəstək, köməklik göstərməyə, əllərindən gələni etməyə çalışdılar hər zaman. Ömür bəyək doktorumuzu təqdim edəndə medalımızı mən qeyd elədim. Bütün bugün qəhrəman tərtərin, qəhrəman xalqının xidmətində duran xidməti təşkilatlarımızdır, dövlət müəssisələrimizdir. Elə həmçinin onlar da qəhrəman təşkilatlar sahibi ki, bu oradan öbürü bu günlər bizim mərkəzi poçtumuzdur ki, 44 günün vətən müharibəsində, ondan sonraki post-müharibə dövründə əllərindən gələn əsirgəmliklər, dövlətdə, dövlətçiliyimizə xidmətlər daim yüksək olublar. Günün mən başta siz olmaqla, sizin kollektivinizi də mən təbrik edirəm. Bugün sizin bu böyük zəfər medalımızın təqdim olmasında iştirak etməyə dəvət etdiyiniz üçün bağlanıb sizə də təşəkkür edirəm. Çox sağ olun, mən deyərdim Allah Cənab Prezidentin, Ali Başkomandanın canını sağ eləsin. Allahdan şəhidlərimizə rəhmət, şəhid doğmalarına səbir diləyirəm, qazilərimizə can sağlığı arz edirəm. Allah dövlətimizi, dövlətçiliyimizi qorusun. Çox sağ olun. Onu da qeyd edim ki, bugünləri Elmi müəllim artıq bugündən sonra Azərbaycan Vətən Müharibəsi İştirakçıları Təşkilatı Tərtər Rayon Şöbəsinin fəxri üzvü seçilib. Həm bu münasibətlə, həm də Böyük Zəfər medalı ilə baş idarə tərəfindən təhsil edilmiş Böyük Zəfər medalı təhsil edildiyinə görə təbrik edeyim Elmi müəllimə və bu təbriki mən istəyirdim ki, dəyərli bizim şəhid ailələrimiz, şəhid atamız. Mən şəhədi təqdim edirəm, şəhədi meydan təqdim edirəm. Bəs gündəmək. Təbrik edirəm, Bərşan qarşısına, qarşımızı qarşısında göstərdiyiniz məqəfə etmək edirəm. Sözü meydanlar təqdim edirəm. Zəhmət olan, təşəbbüs olan, əziyyət çəkən hər bir kəsə öz minnətdarlığımı bildirirəm. Hər yoldaşlar, məndən qabaq ki, yol, çıxış edən yoldaşlar dedilər, mən də borc bildim ki, öz fikrimi bildirim. Təbii ki, Tərtərin digər rayonlardan bir fərqi var ki, Tərtərdə hər bir vəzifədə olan şəxs, hər bir tutulu qazanmış şəxs sizin qəlbində, yəni vəzifəsindən sui-istifadə, mən bu vəzifəyə görə bunu eləyim, söhbəti yoxdur. Nə eləyirsə, kim nə eləyirsə, cənab başçımız başda olmaq şərti ilə, Vidadi müəllimdir, Ülvi müəllim və digər adını çəkə bilmədiyimiz yoldaşlar, heç kim bu vəzifəsinə görə eləmir onu. Həqiqətən onun qəlbində, onun ürəyində bu vətənə, bu şəhid ailələrinə, bu qazilərə, bu döyüş iştirakçılarına məhəbbət var, sevgi var. Mən yenə bir daha hər birinizə təşəkkür edirəm. Bəzi sənədlər var ki, indi burada hər kəs bilir bu mövzunu. Bəzi sənədlər var ki, o peşələr var ki, daha doğrusu o görünməyən insanların gözündən bir balaca arxa dolandı, o cümlədən də poçt sahəsi. Mən qeyd eləmək istəyirəm, bir statistikanı nəzərinizə çatdırmaq istəyirəm ki, 44 günlük vətən müharibəsində Tərtər poçt filialının əməkdaşları 851 dənə əsgər meydanı çatdırılmasını, 234 dənə əsgər teleqramı çatdırılmasını və 400-ə yaxın əsgər bağlamanın çatdırılmasını təmin edir. Gördüyünüz bir peşət deyil ki, bunu haradasa kimsə görə ki, məsəl üçün, işıq qırıldı, getdilər, düzəltdilər, bunu hər kəs görür. Amma bu elə bir xeyr və ən ağır məsələ də o idi ki, göndərilən bağlamalarım deyən, o köhnə kişilər onu pasılqa kimi tanıyır, o böyük əksəriyyət, 80%, 90% ilə yazılmışdı ki, əsgəri. Yəni, ad yox idi ki, konkret bunu aparıb kiməsə verəsən. O bizim səlahiyyətimizə buraxılmışdı və o da böyük bir məsuliyyət idi ki, bunu hansı ünvana çatdıraq ki, daha məqsədə uyğun, daha ehtiyacı olan şəxsə çatsın. Hər birinizə təşəkkür edirəm. Gələn əyaqlarınız var olsun. Allah canınızı sağ eləsin. Bəli, dadla çox gözəl qeyd elədiniz ki, biz də qürurlanırıq. Biz də fəxr edirik ki, bizim hansısa bir zəhmətimiz də
dəyər verildi, qiymətləndirildi. Təşəkkür edirəm. Çox sağ olun, minnətdaram. Təşəkkür edirəm.